Əvvəlcə onu qeyd eləyək ki, Xankəndində hərbi əməliyyatlar səbəbindən əhali Qarabağı tərk etməyə başlayıb və hazırda Ermənistana tələsən insanların axını kütləvi hal alıb. Bu savaşın Ermənistan üçün uğursuz olduğunu anlayan əhali, arxaya baxmadan illərlə zəbt etdikləri diyarı tərk edirlər. Bir gün əvvəl Rusiyanın məşhur Dost telekanalının efirində Xankəndindən bir reportaj yayımlanıb və buranın sakini Naxşun Qriqoryan döyüş əməliyyatlarının elə ikinci günündə hərbçi ərinin ölməsi və Ermənistan rəhbərliyinin özbaşınalığından, qanunsuzluğundan danışıb. O, Şuşada xidmət edirdi və cəbhə bölgəsinə göndərilməməli idi. Onu qanunsuz olaraq başqa bir yerə göndəriblər və onlar maşında gedərkən hamısı məhv edilib. Şuşada daha təhlükəsiz idi. Mənim ərim qanunsuz olaraq başqa bir yerə göndərilib və onu öldürüblər. O, əbəs yerə öldü. Bu necə bir ölkədir? Ərinin ölümündə Ermənistanı günahlandıran Qriqoryan indi isə orduya çağırılan qardaşı üçün qorxur. Onun anası da oğlunun qanunsuz olaraq döyüşə göndərildiyini deyir. Mənim oğlum yenicə gəlmişdi əskərlikdən. Onu dərhal aparmalı deyildilər. 6 ay gözləməli idilər. Onu da apardılar və döyüş postuna göndərdilər. Ermənistanda gənclərin siyasi rəhbərliyin qurbanı olduğunu bildirən qadın nahaq yerə qan töküldüyünü deyir. O bildirib ki, artıq Xankəndində qalmağın mənası yoxdur. Azərbaycan ordusunun daha güclü olduğunu elə öz dili ilə etiraf edən qadın Ermənistanda atalar demişkən itin yiyəsini tanımadığını bildirib. Bura kimlər üçünsə müharibə, kimlər üçünsə biznesdir. Cavan adamları ölümə niyə göndərirsiniz? Onsuz da azərbaycanlılar bizdən güclüdürlər. Ancaq bununla belə gəncləri ölümə göndərirlər. Təbii ki, heç öz əskərinə belə rəhmi gəlməyən və xalqını didərgin salan Ermənistan işğalçı siyasətini yürütməkdən əl çəkmir. Azərbaycanın güclü və şanlı ordusu qarşısında nə vaxta kimi tab gətirə biləcəyini isə zaman göstərəcək. Günay Namazova, Səidə Bəkir qızı, Baku TV.